Dostum oturarsan nə qədər boş bekar evdə, bir çıx nə var evdə. Etmə eləmə açmış uşaqlar bazar evdə, bir çıx nə var evdə. Əlbət ki gedim indi bazarda çox işim var, gen dünya olub dar. Onsuz da ki qaldım necə dusta bezar evdə, bir çıx nə var evdə. 10 gündən olar çox bizə heç kim ayaq açmır. Sanma qaçaqaşdır. Artmış nə qədər ciddi problem güzar evdə. Bir çıx nə var evdə. Ölmək elə bir şeydi ki yat evdə nə xeyri. Gizli qala xeyli. Gəlmişsə bəla qarşını kəsməz divar evdə. Bir çıx nə var evdə. Hər kim ki doğulmuş sonu ölməkdir çox əfsus. Olma belə məyus. Ölsən də qazılmaz 2 metrə məzar evdə. Bir çıx nə var evdə. Talih yazılıb sirri Xudavəndə ol əgah. Şükr eylə ki Allah hər mömin adam üçün verə rahat qərar evdə. Bir çıx nə var evdə. İlqar üçün əzəldən nə yazıblar mənə bəsdü. İlqar üçün əzəldən nə yazıblar mənə bəsdü. Boş şeydü əbəsdü. Dünyada qalır hər nə yığılmışsa var evdə. Bir çıx nə var evdə.